Leyla salamlayıram sən. Leyla bir keçəl olub. Salam. Hər kəsə salam deyirik. Sağ ol əzizim, sağ ol. Necəsiz? Çox sağ olun Leyla, siz necəsiz? Amir necədir? Başını niyə qırxmısınız bunun? Onu qırxan videosu vardı, baxın ha. Ha? Ne yaxşıdır? Saçlarını qırxdıq ki, bildiyiniz kimi Amir çox tər deyirdi, səma uşaqları zəifdi deyə. Amir çox tərirdi, başı dəhşət su olurdu və həkimlər dedi ki, xəstələmə ehtimalı daha da artırdı deyə. Biz qorxduq, ona görə qırxdıq. Skype-in görüntüsünü verin. Nə ağlayırsan ha? Zahur əmi darıxı bey səndən ötürü. Ona görə ağrınır biraz. Keçərlik də yaraşır ey sənə. Yaraşıq sənə yaraşır. Nə istəyir, niyə gileylənir o hələ? Yəqin ki... Ağrınır biraz. Fizioterapiya da olmuşdu bu günləri. Onun elə biraz ağrısı gedir bədənində. Amir. Amir. Bey. Bey. Amir. Bey, bey, bey. Zahur əmini tanımışdın sən. Sən Zahur əmini tanımışdın ürəyim. Ha də. Yedi. Nədi? Nədi başına dönüm. Demək belə. Dostlar. Bütünlükdə bugün topladığımız bütün məbləğ Amerikada Boston Uşaq Hospitalının bank hesabına köçürüldü. Çəkiz ekrana zəhmət olmasa ekrana gətirin. Kapital Bank'dan 2 milyon 160 bin 800... Aşağı indirin, saxlayın oranı, zəhmət olmasa. Əvvələ qayıdın. Saxlayın burada. Saxlayın. 2 milyon 160 bin 88 dolar 0 sent. Yenin aşağı hesabı da nə vaxt ödənildiyi də görünsün hamısı. Amerikanın hansı xəstəxanasına, hansı hesaba köçürüldüyü, ödənişin təyinatı, hansı iğnəyə görə, baxın. Zəmanətli olaraq 13 may 2022-ci il Kapitan Bank 28 may küçəsində yerləşir. Baxın, mən sizə deyirdim ki, bu müddət lazımdır. Köçürülmə artıq bitdi. Hər şeyi mərhələ-mərhələ sizə təqdim edəcəm. Hər şeyi mərhələ-mərhələ sizə göstərəcəm. Bu sizin göndərdiyiniz pullardır. Görün hara gedir, ünvanı görün. Çeki ilə, imzası ilə, rəqəmi ilə, tarixi ilə, möhürü ilə, hesabı ilə, hamısı bir-bir sizə göstərilməlidir. Siz bunu bilməkdə haqqınız var. Sorğulamalısınız. Deməlisiniz ki, hanı bizim göndərdiyimiz milyonlar, 2 milyon, 3 milyon, 1 milyon, 1 milyon 100, hanı? Bunun hesabını istəməlisiniz və sizə göstərilməlidir. Baxın, biz də sizə təqdim edirik. Artıq pullar Amerikada Boston Uşaq Hospitalının hesabına köçürüldü. Və Leylam. Millətim, ATV kanalı, Zahur müəllim sizə, ekspertlərimizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun hər biriniz. Sabahınıza yenə də mən baş əyirəm. Çox sağ olun. Leyla. Hər birinizi çox istəyirəm. Mənim ailəm olsun. Çox Leyla, Leyla, növbəti mərhələmiz nədir? Bundan sonraki mərhələmiz nədir? Onu söyləyin bizə. İnşallah Boston'dan sizə dəvət məktubu gəlməlidir. Xəstələk vərəqəsi, belə deyim. Biz onu səfirliyə verməliyik. Amerika səfirliyinin orada bizə viza verilməlidir. Vizadan sonra biz Allah qoysa inşallah yola düşürük. Qurban olma Allaha inşallah. İnşallah Allahın köməkliyi ilə. Və bu mərhələlər, bu mərhələlər elə belə mərhələ deyil. Pulların köçürülməsi niyə bu qədər uzandı, bunu da söyləyim sizə. Çünki hesablar başqa-başqa dövlətlərdə açılmışdı eyni zamanda. Rusiyada, oradan pulun köçürülməsi çox çətindir, bilirsiniz, bu saat müharibə şəraitidir orada. Məhz bu pul köçürmələrinə görə gecikmələrimiz hər gün 2000-3000 dollar oradan köçürmə gəlirdi vətənə. O da kimlərinsə adına edə-edə, açıq danışacağım indi hamısını sizə. Türkiyədəki bank hesabı Türkiyədə açılmışdı. Oradan bura pulların köçürülməsi.
edilməsi və Azərbaycandan bu boyda məbləğin çıxarılması üçün bu araşdırılmalıydı, yoxlanılmalıydı. Tək efir təqdimatı deyil, bu böyük məbləğdir. Bu gedir Amerikaya, köçürülür və bu balaca məbləğ deyil. Baxın, açıq hamısını danışıram sizə. Real danışıram hamısını sizə. Ona görə bu bir neçə həftədir ki, bizim bir həftədən çoxdur ki, bizim araşdırmalarımız gedir, pulların köçürülməsi gedir və nəhayət ki, tam olaraq çek ekrana verin. Tam olaraq. Sevinç. Verin, axıra qədər gedin. Bəli, baxın. Bu da sizin köçürdüyünüz pulların çeki. Qoyma başı ayrıl atəndən. Qızlarıma vermə aman deyil. Zəhrələ pey. Amen.